Salam, hörmətli tamaşaçılar. Yeni ildə kort proqramının ilk buraxılışı ilə qarşınızdayıq. Əlbəttə ki, mövsüm yeni başlayır və qarşıda bizi rəngarəng turnirlər, eləcə də maraqlı qarşılaşmalar gözləyir. Ancaq bugün biz ilk buraxılışımızda istərdik ki, əfsanəvi raketka ustası olan 5 dəfə böyük dəbilqə seriyalı turnirlərin qalibi Mariya Şarapovadan danışaq. Hər zaman öz adından söz açdırıb və əlbəttə ki, xatirələrdə silinməz iz buraxıb və bugünkü qonağımla birlikdə Mariya Şarapovanın karyerasına nəzər salacaq. Bugünkü həmsöhbətim isə tenis həvəskarı Məmməd İmanovdur. Xoş gəlmisiniz. Xoş gününüz olsun. Mən də sizi yeni il münasibətlə təbrik edirəm. Bu il xeyirli uğurlu olsun. Həm idman baxımından, həm də hamımız üçün tenis həvəskarları maraqlı bir il görsünlər. Ötən ildən fərqli olaraq daha çox yarış, daha çox turnir, daha yeni parlanmış ulduzlar görməyə şahid olaq inşallah. Biz də ümid edirik ki, qarşıdakı mövsüm çox maraqlı olacaq, amma istərdik başlayaq əfsanəvi raketka ustası desək yəqin ki, yanılmarıq Mariya Şarapovaya. Əlbəttə ki, adı dünya miqyasında hallanır. Mariya Şarapova artıq 4 yaşındaykən tenislə tanış olur. Maddi durumu aşağı olan bir ailə hətta onu Amerikaya qədər belə aparır, çıxarır ki, Mariya Şarapova gələcəkdə professional bir idmanda fərqlənsin. Bilirsiniz, Şarap özü, misal üçün onun kitabı var. Unstoppable, My Life So Far. Orada kitabın əvvəlində belə bir məsələsi var. Deyir ki, mənim Mariya Şarapova olmağımda bir nömrəli səbəbkar Çernobıldə baş vermiş qəza idi. 86-cı ildə Mariya Şarapovanın dünyaya gəlməmişdən bir il əvvəl Çernobıldə məlum hadisə baş verir və Qomel şəhəri Çernobıldən 50 km məsafədədir. Və məsələ ondan ibarətdir ki, və dərhal sözsüz ki, evakuasiya işləri başlayır. Şarapovlar ailəsi məcbur olurlar Qomeldən çox uzaq məsafə Sibirə, Nyagan şəhərinə köçsünlər. Burada lakin zordan da Qomeldən fərqli olaraq çox soyuq olur. Şarap özünü bura narahat hiss eləyir. Yoldaşından fikirləşirlər ki, bir çıxış yolu tapsınlar və Soçiyə köçürdülər. Şarap özü Nyagan şəhərində dünyaya gəlir və hər ki, uşaq vaxtlarından biraz deyim, tenisə uzaq bir uşaq olur, yəni ki, heç bir marağı da olmur. Lakin Soçidə hər şey dəyişir. İdmanı sevən bir insan olmuş, yaxşı üzgüçü imiş, sonra xokkeyi çox sevmiş, sözsüz ki, indi Rusiyada hamı xokkeylə maraqlanır və Şarap da dostlarının tenisi oynayanda qızını da bir dəfə özünə aparır. Və bir də hamı fikir verir ki, tenis vaxtı balaca 4 yaşlı qızcığaz tenis topu əlində, topu o tərəfə, bu tərəfə vurur, çox maraqlı gəlir və orada da Soçidə Yuri Yutkin adlı bir idman mütəxəssisi var imiş və Yutkin uşağı baxır, çox bəyənir bu uşağı və yavaş-yavaş Şarapovun istedadının olduğunu belə istedadını aşkarlayır. Və necə olur? Məsələn, 1-2 ilə Yutkin yanında məşğul olmağa başlayır Şarapova, 6 yaşında məsləhət görür ki, atasını Moskvaya aparsın. Moskvada maraqlı hadisə baş verir. Səhv etmirəmsə, olan Navratilova ilə də bir oyun belə Navratilova orada oyun vaxtı Şarapovanı görür, çox bəyənir və atasına deyir ki, bu uşaq Rusiyada qalsa, bunun gələcəyi olmayacaq. Əgər sənin imkanın varsa, heç olmasa bunu Amerika Birləşmiş Ştatlarına apar. İnan orada, yəni ki, bu uşağın puxtələşmək, inkişaf eləmək, öz bacarılarını təkmilləşdirmək şansları olacaq. Amma Şarapovlar ailəsi, yəni o dərəcə varlı ailə olmurlar. O zaman söz ki, Rusiyanın təzə, yəni ki, istəyir dağlandan sonra formalaşmış ölkədir, çox çətin olur. Və iki nəfərə yalnız icazə verirlər. Şaraf və qızına. Yəni, yoldaş qalır, bəli. Biz 3 il o qalır və öz yolunu gözləyir. Şarafın özünü də bıraxmamışlar. Çox çətin olur amma ki, ora gedmək. Şarafov gəlir nazirliyə, bir məmurla rastlaşır. Məmura dərhal deyir ki, mənim qızım çox istedadlı tenisçidir. Mən istəyirəm ki, siz bizə şans verərsiniz, bizim icazəmiz var, biz gedək Floridaya. Çox maraqlı ki, məmurdur ki, mənim də hər bir valideyn üçün övladı istedadlıdır. Mən də qızım tenisçidir, mən də hesab edirəm ki, istedadlıdır. Niyə görə axı? Mən sənin uşağıma şans icazə verməliyəm. Şarapov daha öncə çox belə, necə deyim, sözündə bütöv bir insandı. Yəni, nəsə nəzərə tutursa, sona qədər deyir. Mən istəyir əminlik verə bilərəm ki, mənim qızım tenisə nömrə 1 olacaq. O məmur baxır, o gözündəki o qığılcımı hiss eləyir. Kağızı verir, icazə verir. Şarapov yazır kitabında mənə deyir, maraqlıdır ki, bu insan kimdir? Mən heç vaxt o insanla görüşməmişəm, amma mən ona çox minnətdaram. Və çox belə orada qəribə hadisə baş verir. Bunlar Floridaya çatanda atabalar, bunları qarşılamalı idilər. Çox çətin bir vəziyyət və heç tanımırlar. Təyyarədə bir Rus ailəsi ilə, Amerikaya köçən Rus ailəsi ilə tanış olurlar. Bu Rus ailəsi görür ki, 2 nəfər qalıblar. Bunlar təklif verir ki, gəlin gecəni bizdə qalın, sabah səhər əlaqə saxlayarsınız öz millinizlə və sizə kömək eləyərik. Çox özünü itirmiş bir vəziyyətdədir, çünki yəni zəng elədiyi növlər heç biri götürmür. Amma yenə də ata... Öz məqsədlərindən geri qalmırlar. Və özdə Ford misal üçün elədir ki, orada hər kəsin öz şəxsi tenis kortu var. O Rus ailəsi də bunlarla gəzməyə
gedəndə deyir ki, ora olmaz, o falan kəsin. Şaraf da qəribə qalır ki, necə olaraq bizdə kort hamunundur. Elə çox belə maraqlı bir situasiya olur. Nəhayət yolun sonunda bir dənə kort tapırlar və orada atabala məşq eləməyə başlayırlar. Onlar məşq eləyəndə cəmi 4 nəfər adam olur orada. Yuri Şarapov, Maria Şarapov və bu rus ailə yoldaşı və əri. Və o qədər maraqlı məşq edir ki, bir 40-45 dəqiqəlik. Məşqin sonunda fırlanırlar, baxırlar ki, nə qədər adam bunları əhatəyə alıb və Maria Şarapov 6 yaşlı olsa... Tərkəsi cəlb ediblər özlərinə. Və orada bir Polşalı ailə olur. Yəni ki, Yuri Şarapov çox sevinir ki, nəhayət ki, rus dilli ailəni gördüm mən. Rus dilli insanlarla danışıram. Və bu Polşalılar da öyrənirlər məsələnin necə olduğunu və Şarapov necə var, onların hamısını izah edir. Ümumiyyətlə, Şarapovlar ailəsinin bəxti onu da gətirir ki, həmişə həyatda gözləmədiyi halda hansısa bir insan çıxır qabaqlarına və onlara bacarada qədər kömək eləməyə çalışır. Və atabalar yola düşürlər Nik Borisyevin akademiyasına, orada da yenə də instruktorla məşğuldur, oradan görürlər ki, uşaqda istedad var. Və Şarapovu qəbul edirlər və deməli, evdə verirlər Şarapova və Şarapova da oradan da Borisyevin akademiyasına adından söz etdirməyə bacarır. Gənc yaşlarından Şarapovanın daha güclü idmançı olacağı sezilirdi. Və Polisiyyət Akademiyasında Şarapova doğrudan da rəqiblərindən çox rahat oynayırmış. Yəni ki, 6 yaşlı uşaq üçün çox inanılmaz dərəcədə rahat deməli, top qəbulumu deyim, yəni ki, ilk zərbələrimi deyim, çox... Servislər artıq fərqlənir 6 yaşında. Burada bir maraqlı hadisə baş verir. Gözlənilmədən Şarapovanı Polisiyyət Akademiyasından mədəniləcəm qovurlar. Problem necə olur orada? Yuri Şarapov da öz vaxtını boş itirmir və atası övladı ilə bir yerdə olduğu zamanda tenis haqqında kitablar oxuyur, maraqlanır və onu da Balistiyyənin akademiyasında müəllim kimi, instruktor kimi qəbul edilir. Və problem nədən qaynaqlanır? Güya ki, digər uşaqların valideynləri şikayət edirlər ki, Yuri Şarapov bir instruktor kimi öz qızına daha çox diqqət ayırır, nəinki digərlərinə. Əslində elə bir şey olur, məsələ necə olur? Anna Kurnikovanın anası Alla Kurnikova, o zaman artıq Kurnikova yavaş-yavaş məşhur olma və maddi cəhətdən də biraz daha necə deyim, imkanlı ailənin sahibi olur. Digər valideynləri, hansılar ki, Balistir Akademiyasında pul ödəyirlər, halbuki Şarapova heç bir pul ödəmirdi. O 700 dollardan gəlmişdilər, çox kasıb ailə idilər. Yəni ki, Şarapova şəxsi stipendiya verir, təqavüd verilir və o təqavüdlə yəni ki, oxuyur orada, təhsil alır. Və amma Balistir Akademiyasında pul ödəyən valideynlər söz ki, onlara xoş gəlmir ki, onların övladları yəni ki, kasıb bir qıza belə rahat məğlub olurlar və bu Anna Kurnikovanın anasını xoş gəlmiş, çünki ondan qabaq Kurnikova nömrə biri idi. Yəni, bir yeganə Rusiyalıdı, hamıdan gözəl, hamıdan fərqlənən və Maria Şarapova gəlir və biraz qısqanclıq yaranır. Əlbəttə, qısqanclıq yaranır. Ümumiyyətlə, deyim ki, isə Şarapova Rusiyalı tenisçilərlə heç demək olar ki, arası olmayıb. Yuri Şarapov məcburiyyətdən Balistirin bir instruktor olur, Seku Banguri. Şarapovadan çox istifadə edir. Seku Banguri da yenə də atasını işə götürür yanına. Lakin o dərəcədə bir bərbad imzalanmış müqavilə var ki orada. Şarapovların bütün deməli, sənədlərini əllərindən alır və demək olar ki, onları bir qul kimi istifadə etməyə başlayır o dərəcədə. Bu müqaviləyə görə az qala Maria Şarapovanın gələcəkdə qazanacaqları Kiseko Banguraya qalacaqdır. Çox maraqlı bir situasiya olur və hüquqşünasını dəvət edir və hüquqşünasla onlar bəndlərə baxanda görürlər ki, bu başın ayağa yəni baş Allahdır, mənimsəmədir. Yəni ki, Şarapovanın bütün gələcək uğurlarını və Seku Banguraya ilə sağlaşmağa qərar verirlər və çox çətin vəziyyəti qalır Şarapov, məşqsiz, yəni ki, bir stipendiyasız, təqavüdsüz, Bovkin imkanlı adam olur və bir il ərzində Şarapovlar ailəsi orada havayı qalır, onların evində yaşayırlar və demək olar ki, Şarapovanın turnirlərinin maddi xərcatında Bovkin ödəməyə başlayır, kömək eləyir. Artıq 11 yaşı olanda Şarapovanın təzədən Polisiyeri görür ki, doğrudan da bunun 5 il əvvəl qovladığı qız yenə bir gəlir onun tələbələrinə tenis öyrədə necə oynamaq lazımdır. Bu sözsüz ki, onu təsir edə bilməzdi və Polisiyeri təklif edir ki, Yuri Şarapov geri qayıtsın. Yeniyetməlik illərindən danışsaq, hansı məqamları vurgulamaq olar? Birinci onu vurgulayaq ki, Maria Şarapova 14 yaş 9 aylığında Australian Open'ın finalına çıxır və orada Çekyalı Barbara Strzelcova məğlub olur və ondan sonra da dərhal ilə Wimbledon da var. Yəni ki, yenə də yeniyetmələr arasında Wimbledon orada finala qədər yüksəlir və orada həm yerlisi Vera Dushevina uçur və burada maraqlı hadisə baş verir. O Wimbledonda finala çıxanlar, yəni həm kişilərdə, həm qadınlarda, həm yeniyetmələrdə onlar hamısını bir bala dəvət edirlər. Və orada Şarapova birinci dəfə Serena Williams ilə görüşür. Serena Williams 2003-cü ildə Wimbledon qalibi olur. Artıq iki dəfə dalabadal
o zaman artıq Serena Williams çox məşhur bir idmançı idi və Şaraf deyir ki, biz əyləşmişdik, Serena Williams bir şəhzadə kimi bir otağa daxil oldu, hamı ayağa qalxdı, hamı ona necə belə böyük hörmətlə, izzətlə belə baxır və Şaraf belə pis təsir edir ki, mən də istəyirəm onun yerində olmaq və artıq o beynində o Serena Williams-a qarşı iş yaxşı mənada paxıllıq desək. Yaxşı mənada idi. Paxıllıq demək olar elə. Gələcəkdə artıq o yola bir istiqamətində irəliləməyə başlayır. Maria Şarapovanın oyun stili haqqında danışsaq, hansı məqamları ön plana çıxartmaq olar? Şarapova deyir ki, bir gün məşqdən qayıdırım, görürəm atam kitablar oxuyur, qəzetlər oxuyur və birdən başını qaldırıb qızına deyir ki, biz gedirik Los Angeles-ə, sən Robert Lenstrup-dan təhsil almalısan. Yəni ki, halbuki Lenstrup-un da biraz çox baha idi hazırlaşmaq, amma yenə də indi Şarapova orada işləyir neçə dövr ərzində və maliyyəsini düzəldir və Şarapova Robert Lenstrup-la məşğul olmağa başlayır. Robert Lenstrup-un yəni ki, məşğuliyyətinin əsas deməli üstünlüyü nədir? Məsəl üçün Robert Lenstrup oyun stili bundan ibarətdir ki, bacardığın qədər topa güclü zərbə vurmalısan və top tenis torundan 5-10 sm yuxarıda getməlidir. Elə bir zərbə olmalı ki, nazik olsun və düz xəttə dəysin. Yəni ki, topu fırladmaq, elə bir şeylər olmalı deyil. Ehtiyac yoxdur. Ehtiyac yoxdur. Yəni ki, Şarapova demək olar ki, iş bir neçə il ancaq zərbələri o yeniyetmə yaşında ancaq onu söykənir ki, zərbəni elə indirsin ki, top bacardığı qədər, yəni ki, aşağı trajektoriyayla getsin və düz xəttin üzərində. Və bununla yanaşı Şarapovanın da hələ ki, o birinci çiyin zədəsinə qədər çox böyük üstünlüyü onun deməli servisləri olur. Yəni ki, Şarapovan həm də onu qeyd edeyim ki, həm sağ əlinin oynamasına baxmayaraq, sol əlindən də çox güclü istifadə edir. Yəni ki, forehand-dan başqa kəlli backhand-də də olur Şarapovanın. O da doğrudan da yəni ki, çox tenisçiyə xas olan bir haldır. Yəni ki, hətta deyim ki, sizə 12 yaşı olanda atası bir gün gəlir ki, Şarapovanın yanına ki, qızım, mənim fikrimcə sən sol axarsan daha çox, yəni ki, sağ əllə və Şarapova bir neçə ay ərzində sol əllə oynamağa başlayır. Yəni ki, çox maraqlı bir haldır. O da ona gətirib çıxarır ki, hər iki əli bacardığı qədər güclü olur. Və doğrudan da indi 2008-ci ildəki birinci zədəsinə qədər Şarapovanın karyerasına baxanda onun birinci servisləri doğrudan çox güclü olur. Yəni ki, mən hətta sizə deyim ki, bəlkə də Serena Williams-ə qarşı əsasən də indi oyunlarda uğursuzluğu səbəbi olur ki, birinci zədədən sonra o birinci servisləri həmin gücünü itirirlər və Şarapova biraz oyunu dəyişməyə məcburiyyətində qalır. Yəni, belə bir problemlər də olur onun. Ümumiyyətlə, Serena Williams-dan onların tarixçəsi 2004-də Wimbledon-da. Wimbledon-dan başlayır və hələ yeri gəlmişkən onu da qeyd edək ki, Maria Şarapova 5 dəfə böyük WTA seriyalı turnirin qalibi olub və onlardan da elə birincisi 2004-cü ildə Wimbledon tenis turniri oldu ki, burada ilk dəfə o WTA-nın sahibi oldu, hətta Serena Williams üzərində qələbə çaldı. Birmingham-də turnir keçirilir, yəni ki, ot yarışda, otda Wimbledon-un hazırlıq xarakteri. Şarapova orada qalib gəlir. Və Wimbledon-da Serena Williams-dan qabaq yarım finalda Lindsay Davenport-dan qarşılaşır, atasının sevimli idmançısıyla və birinci seti tamamilə belə tərtəmiz məğlub olur. Yəni ki, Davenport heç bir şans vermir Şarapovaya. İkinci hissədə başlayanda öz servisini uzur Şarapova. Vəziyyət artıq çıxılmaz olur. O da bir beynimdə fikirləşirdim ki, indi yəqin bitəcək yarış, qayıdaram Amerikaya, gedərəm, shopping terapiya eləyərəm, biraz rahatlaşıram və bu zaman yağış yağmağa başlayır. Dəhşətli yağış yağır. Bir 45 dəqiqə yəni ki, məsələ biraz başqa cür yan alır. Yəni ki, Davenport artıq o qədər öz qələbəsinə əmin olur ki, demək olar ki, 45 istirahətlə məşğul olur. Şarapovanın da sadəcə məşqçiləri özünə gətirirlər ki, yəni ki, sən yarım finaldasan Wimbledon və doğrudan da Şarapova yağışdan sonra təmiz başqa tenis nümayiş etdirir və Davenporta qalib gəlir. Yəni o zaman atasına bir baxır, atasının üzündəki o bir təbəssüm var ki, yəni Davenporta qalib gəlmək və finalda da demək olar ki, Serena Williams məsəl üçün birinci setdə ümumiyyətlə heç bir şans vermir. 6-1 hesabıyla qalib gəlir. Doğrudan da yəni izləmişəm o oyunu, heç deməzsən ki, Serena Williams-a Şarap 17 yaşlı uşağa qarşı oynayır Serena Williams, amma Şarapova doğrudan da inanılmaz möhtəşəm bir oyun oynayır. Və ikinci setdə də misal üçün 4-2 hesabıyla geridə olur Şarapova. Öz yenə də servisini uzur, amma toparlanır və 6-4 hesabıyla qalib gəlir və birinci deməli böyük dəbliqə turnirində olur. Maria Şarapova sizcə özünü daha yaxşı hansı kortda hiss edir? Məsəl üçün Maria Şarapova karyerasının əvvəlində heç Roland Garros bəyənmirmiş. Heç torpaqda oynamağı belə özünü rahat hiss edə bilmiş orada. Və doğrudan da onun ilk qələbələri, məsəl üçün Wimbledon-da özünü çox rahat hiss edirmiş. Həmişə onu deyir ki, Wimbledon-da
xüsusi aura, xüsusi atmosfer var idi. Mən çox rahat oynayırdım orada. Lakin karyerasının əsasında siz zədələrdən sonra artıq şart baxı sürətli idmançı deyildi. Yəni özü də deyir ki, mən biraz ləngən və mən daha çox əsas zədələrdən qabaq öz servisimə və xəttə indirdiyim zərbələrə daha çox güvənirdim. Lakin indi torpaq kort elədi ki, orada biraz sürət ikinci plana keçir və demək olar ki, yaşlaşandan sonra, çünki Şaraf 2012 və 2014-cü illər olan qarası olur. Yəni ki, orada artıq 25 və 27 yaşları var idi onun. Və deyir, mənə deyir, daha rahat olurdu orada çıxış eləmək. Amma əvvəldə başlayan sözü ki, Wimbledon, xüsusi aura, xüsusi atmosfer, doğrudan o otda oynamaq doğrudan o çox rahat idi. Amma ondan da başqa deyim ki, məsələn, US Open-də həmişə yaxşı oynayırdı. Məsələn, Maria Sharapova'nın hər 4 kortda qələbəsi var. Bunu da qeyd etmək olar ki, hər kortda özünü göstərə bilir. Şarafova da biraz fərqlidir. Şarafova demək olar ki, oynadığı bütün örtüklərdə ən azı yarım finala qədər gedirdi. Əsasən 2005-2006-cı illər mövsümündə demək olar ki, bütün turnirlərdə yarım finala qədər gediş bir idmançı idi. Yəni hər birinə hazırlıqlı bir. Hər birinə hazırlıqlı idi. O çox doğrudan da o qədər məşqin nəticəsi idi ki, o hər yerdə necə oynamaq lazım olduğunu çox gözəl bilirdi. Bu arada Məmməd, maraqlı bir sujetimiz var. Ötən həftə tenis aləmində baş verən yeniliklər haqqındadır. Onu izləyə yenidən Maria Sharapova haqqında olan söhbətimizi davam etdirərik. Bəli, hörmətli tamaşaçılar, sujeti izlədik və yenidən söhbətimizi davam etdiririk. Məmməd, istərdim davam edək növbəti böyük dəbilqə qələbəsi haqqında. 2008-ci ildə Avstraliya açıq çempionatında o artıq yeni bir dəbilqənin sahibi oldu və artıq üçüncü idi. Deyim ki, digərlərindən fərqli olaraq, digər turnirlərdən fərqli olaraq bu dəfə Şarafovan turnir üzrə yolu daha çətin idi. Dədələri 2008-ci ilə peyda olmağa başlayır. Şarafovan ən böyük üstünlüyü onun servisləri idi. Lakin məşqlərin birini hiss edir ki, servis zamanı çiyində çox böyük ağrılar var. Həkimə gedirlər, həkim deyir ki, sadə tendinitdir və dərman içəndən sonra bu ağrılar keçəcək. Lakin getdikcə ağrılar daha şiddətlənirdi və Şaraf çox çətin olurdu. Adi məşqdə topu yuxarı qaldırıb zərbə indirmək. Sonra klinikaların birinə baxanda aydın olur ki, çiyin əzələlərində qopma var və dərhal əməliyyat etmək lazımdır və Şaraf demək olar ki, 2008-ci ildə artıq ilk ağır əməliyyatla üzbəüz qalır və demək olar ki, ondan sonra bir neçə il ərzində karyerasında biraz durğunluq olur. Eyniş olur. Çünki bilirsiniz, yeni tenisi öyrəşməli idi. Əvvəl o ilk zərbəyə güvənirdi servisinə və daha sonra artıq rəqibə görə oynaya bilirdi, rəqibi çətin vəziyyətə sala bilirdi. Amma artıq birinci servisi öz gücünü itirmişdi və Şarafova biraz oyun stilini dəyişməli olurdu. Sanki 2008-ci ildən sonra bir qədər onun karyerasında bir zəiflik, durğunluq yarandı. Həm bu zədə amili idi, həm də bir başqa bir səbəb var idimi? Atası və uzun illər məşqçisi olan Robert Lansdorpla sağollaşmışdı. Orada Wimbledonda yadımdadır ikinci dövrədə səpələnməmiş Gizela Dulko məğlub oldu. Çox belə psixoloji amillər var idi. Özü dedim şəxsi həyatında da bəzi problemlər olur onun. Los Angeles Lakers-də forma giyən Sasha Vujacic ilə bir arada olurlar. O yəni ki əvvəllər rahat olur Los Angeles-də oynayanda Vujacic, lakin Vujacic daha sonra New Jersey-ə köçür, daha sonra isə Türkiyə çempionatına və aralarında o məsafə məsələsi də biraz təsir. Şaraf özü də deyir ki, mən o dərəcədə indi romantik də insan deyiləm. Belə uzaqlaşanda bir-birimizdən artıq o həmin o bağlar da qopmağa başladı. Yəni ki, bu şəxsi məsələlər, bunlar hamısı sözsüz ki, təsir edir Şarafla. Bir də sonra bir deyim, 2011-ci ildə artıq o ikinci yarısında 2011-ci ilin köhnə formasını yavaş-yavaş qayıtmağa başlayır. Bəli, nəticə olaraq artıq 2012-ci ildə o Roland Garros'da fərqlənir. Bəli, ondan qabaq 2011-ci ildə Wimbledon-da finala çıxır və Petra Kvitova'ya məğlub olur. Çexiyalı idmançıya və Kvitova'ya qarşı həmişə boynalar çox çətin idi oynamaq. Niyə? Kvitova solaxay olur və solaxaylara qarşı ümumiyyətlə biraz çətin. Bir qədər zəif. Və amma ki Wimbledon məğlubiyyətindən sonra biraz toparlanır və deyim ki sizə 2012-ci ildə Australian Open-ın yarım finalında yenə qarşılaşırlar Kvitova ilə və onu məğlub eləyir. Orada lakin finalda Viktoriya Azarenka Azarenka. Və çox belə rahat məğlub olur. Yəni bu da 6-3, 6-0 belə adam baxmaq istəmirdi oyuna. Amma düşünsək ki, finallarda da qalib gəlsə, artıq 5 yox, bir çox sayı ola bilərdi. Serena Williams elə sonuncu 2016-cı ilin Avstraliya Open-ında çox belə qəribə gəlir ki, niyə görə belə oldu? Amma 2012-ci ilə bəli, Roland Garros-da yenə də deyim ki, çox rahat oynamışdı o turniri və finalda İtaliyalı Sara Errani qalib gəldi. 2 ildən sonra da o
təkrarladı bu qələbəsini. 2014-cü ildə bəli, Rumuniyalı Simona Halepə qarşı. Amma deyim, Halepə qarşı çox çətin idi. Əsasən də ikinci raund, ikinci setdə məğlub oldu və üçüncü setdə toparlanıb özü. Deyim ki, Simona Halep indiki məsələ tenisçilər arasında, qadın tenisində ən belə xasiyyəti sona qədər belə özünə toparlanan əzimkar idmançılardan biridir və orada maraqlı epizod idi. Kim kimə qalib gələcək psixoloji baxımdan Şarapova bu mübarizədə qalib ayrıldı. Şarapova üçün bu illər ərzində kiminlə daha çox üz-üzə gəlmək çətindir? Serena Williams-dan başqa? Serena Williams-dan başqa Şarapova ümumiyyətlə Rusiyalı idmançılarla necə deyim, arası o qədər də yaxşı deyildi. Misal üçün o Wimbledon-un udandan sonra Yaponiyadakı firmalar Şarapova ilə müqavilə imzalamağa sponsor müqavilələr təklif edirdilər və o zaman Yelena Dementeva anasının bir şikayəti olmuşdu ki, Şarapova Yaponiyada mənim qızımın bütün sponsorların əlini alıb. Yəni ki, ona qarşı bir, necə deyim, qığılcım var idi. Ondan başqa, Amelie Maresma və Justine Henin qarşı çox çətin oynayırdı. 2006-cı ilə birinci qələbələr oldu. Sizin də Justine Henin qarşı, çünki Henin də öz dövrünün çox əzimkar idmançılarından biri idi. 25 yaşında kariyerasından bitirir birinci dəfə Justine Henin və Şarapovadan soruşurlar ki, bəs nə deyə bilərsən bu barədə? Şarapova cavab verir ki, mən də 25 yaşında bu qədər titul tutsaydı, mən də bitirərdim kariyeramı, indi digərlərini yol açmışam. Çətin idi. Daha sonra artıq, misal üçün, Petra Kvitova qeyd edirəm, ona qarşı oynamaq çətin idi. Viktoriya Azarenka ilə çətinliyi çəkirdi. Amma deyim, indi yeni nəsil tenisçilərlə o qədər də artıq şaraf var ki, biz niyə görə artıq deyim ki, sizə 2000-ci illərin əvvəllərində tenisdə super ulduzlar var idi. Misal üçün, Williams bacılar var idi, Davenport var idi, Hingis var idi, Monika Seles var idi. Bu insanlar özləri ilə tenisi, yəni ki, pütləşdirirdilər, özündə tenisi cəmləşdirilə bilinirdi ki, bu insanlar oynadılar bütün turnirlərin favoritidir. Amma son illər tenisə baxanda, misal üçün, son səhvəmiz 15 ilə böyük WTA turnirinin 12 qalibi var. Bir dənə Naomi Osaka ki, 2-3 dənə davamlı olaraq yoxdur. Yoxdur, problem oldu. Yəni ki, hər dəfə yeni-yeni qaliblər peyda olur. Bu da bir tərəfdən deyirlər ki, oyunçuların səviyyəsi bərabərləşə. Amma əslində elə deyir, mənim fikrimcə, biraz qadın tenisində durğunluq var və qadın tenisi belə yeni liderə, yeni o intriqaya ehtiyacı var onun. Sözsüz ki, son illərdə Şarapova özünü narahat hiss edirdi. Əsasən də son problemlərindən sonra. Son zədə problemlərindən. Amma Maria Şarapova elə idmançılardan biridir ki, həm də Olimpiya oyunlarında iştirak edib və gümüş medalın sahibi olan bir idmançıdır. Bəli, bəli. 2012-ci ildə. Hətta Rusiya millisinin bayraqdarı da olub 2012-ci ildə. Deyir ki, mənim üçün böyük bir şərəf idi millinin bayraqdarı olmaq və çox istəyirdi ki, Wimbledonda oynayıb. İdman karirəsi ilə bərabər həm də öz gözəliyi ilə seçilən qadın raket ustalarından biridir və bir çox jurnalların belə deyək, üz qabığına çəkilib və hər zaman da mükafat fondu ilə seçilən bir idmançı olub. Bəli, artıq 11 yaşından layiqlə onun müqavilə var idi. 2004-də o məşhur bir şəkili var. O çempion olandan sonra atasından telefonu alır və anasını zəng eləmək istəyir ki, anasının sevincini paylaşsın və bundan dərhal sonra Motorola telefonu olur və Motorola dərhal təklif göndərir ki, Şarapovaya gəl, deməli, əməkdaşlıq quraq və Motorola'nın o zaman ümumiyyətlə mobil telefonlar tələsə belə inkişaf eləməyə başlayırdı. Yəni ki, Şarapova yeni bir reklam deyə çıxdı. Şarapova reklamın birinci daşıyıcılarından biri idi. Ümumiyyətlə, onun biznes maraqlanması deyim 2006-cı ildə o Meldoni skandalından sonra dopinqdən bağlı olan qalmaqaldan sonra daha çox artmağa başladı. Hətta o zaman NBA komissioneri Adam Silver-lə əlaqə qurmuşdu ki, mənə NBA-də proseslərin necə getdiyini izah elə. Yəni ki, biznesdən bir xəbərim olsun, maraqım olsun. O, Adam Silver doğrudan da Şarapovaya bir ekskurs aparmışdı, izah eləmişdi və Şarapovanda bunlar hamısı yaddaşına həkk olunmuşdu. Yəni ki, məsələn, bu dopinq qalmaqalı olmasaydı karirasında bir durğunluq eniş olmasaydı, yenə də davam etdirə bilərdi mi? Məncə davam etdirə bilərdi. Bilirsiniz, 2006-cı ildə baş verdi bu hadisə və ondan qabaq Australian Open idi və Şarapova finala qədər çıxmışdı və yenə də Serena Williams məğlub olmuşdu. Və biz Meldoni, yəni ki,
Rusiyada ümumiyyətlə Şərqi Avropada adi bir dərman kimi, mildranat kimi ürəyin qidalandırması üçün istifadə olunur və o dərəcədə böyük bir yəni ki, insan sağlamlığına əhəmiyyəti yoxdur. Şərəf hətta özü də qeyd edir ki, mən bilmirdim bunu. Xatirələrini paylaşır ki, yəni mənim heç xəbərim yox idi ki, bu çünki 11 yaşından bu mildranatı qəbul edir bu adam. Yəni ki, necə olur ki, uzun illər heç bir maneəsi olmadı və birdən-birə özü də qərarını artıq doping sayılır. Özü də bilirsiniz, problem onda idi ki, VADA həm də tenis federasiyası heç idmançıları belə xəbər də eləməmişdi ki, bu Meldonada doping siyasətinə qəbul olunub. Yəni ki, Şərəf özü də onu bildirir və baxmayaraq ki, ona ilkin olaraq 2 il cərimə verirlər, yəni dopingə görə uzaqlaşdırırlar. Daha sonra o KAS idman arbitraj məhkəməsinə şikayət edir və onun deməli diskvalifikasiyası ümumiyyətlə ləğv edirlər. Niyə görə? Çünki doğrudan da bu problem burada VADA-da qaynaqlanır ki, yəni vaxtında idmançıya məlumat verilməyib. Yəni ki, və tenis federasiyası da bunu günahkarlıdır ki, idmançı xəbəri olmadan bu dopingdən istifadə edib. Yəni ki, amma o çox geri salır Şərəf planı. Yəni 2016-cı il Rio Olimpiadasında iştirak eləmək istəyirdi. Wimbledon'a iştirak eləmək istəyirdi, qalib gəlmək istəyirdi. Lakin 2016-dan sonra demək olar ki, sonra qayıdır amma karyerası bitmiş kimi hesab olunur. Və 2020-ci ilin fevral ayıdır, səhv etmirəmsə, artıq karyerasının bitdiyini elan etdi. Siz orada elədi ki, yalnız 2020-yə qədər bir dənə Çənican Open turnirində qalib gəlir və ondan sonra da demək olar ki, hansı böyük yarışlara iştirak edirdisə, ya Zədəyə görə, ya da hansı, daha çox Zədəyə görə, çünki məşqçilər deyirlər ki, onun çiyini o, elə bir vəziyyətdə idi ki, artıq karyerasını davam eləmək sağlamlığına, gələcək sağlamlığına ziyan ola bilərdi. Və yəni ki, çox təəssüf ki, indi 33 yaşında, çünki baxsan indi Serena Williams 40 yaşları var, onlar rahat formaya giyirlər, Şərəf isə... Ümumiyyətlə, idmanda zədə qaçınılmaz bir amildir və hər bir idmançı da sığortalanmayıb. Sözsüz ki, özdə 33 yaşlı deyirik, amma ki, belə baxanda Şərəfin karyerası 29 yaşında bitdi 2016-cı ildə. Yəni 2016-cı ildən sonraki olan Şərəf, dopingdən sonra qayıdan Şərəf həmin o Şərəf deyildi, əlbəttə ki. Ümumiyyətlə, tenisi izləyən tamaşaçılarımız hər zaman özünün sevimli raketbol ustaları var və bizi izləyən tamaşaçılar üçün Maria Sharapovanı bir sözlə necə izah etmək olar? Əzimkar və sınmaz. Yəni ki, o heç vaxt öz istədiyindən, öz arzusundan, öz yəni ki, beynində tutduğundan geri dönməyən bir insandır Maria Sharapova. Yəni ki, mən niyə onu azarkeş edirəm? Şaraf belə bir idmançıdır ki, laf belə məğlub olduğu, əldən gedən bir oyunu rahatlıqla yəni comeback eləyə bilərdi və çox təəssüf ki, yəni rahat əlində olduğu oyunu da belə rahat bir məğlub da ola bilərdi. Elə bir problemi var idi. Yəni ki, Şaraf əsl tenisi özündə yəni göstərirdi. Əsas qadın tenisini. Maria Sharapova oynayanda adam bir həm estetik zövq alırdı, həm doğrudan da onun oyunundan ləzzət alırdı. İndi valla adam qadın tenisinə baxanda həmin o emosiyalar, həmin hissləri o alacağı bir idmançı yoxdur. Adam ona yəni dedim hiss eləmir onu. Çünki heç nəyə görə indi Sharapova baxanda çox çətinliklər görür baxır. Yəni ki, təsəvvür edin ki, cibində 700 dollar olan ata bala bunlar çıxırlar, tanımırlar ölkəyə. Hardan hara gəlir bu adam? Yəni ki, bu hamısı öz zəhmətinin yəni ki, bəhrəsidir. Misal üçün 2004-cü ildə Wimbledon finalından qabaq Sharapova deyir, səhər yuxudan durdum, dəhşət boğazım ağrıyır, burnum ağrıyır, özümü dəhşət dərəcədə pis hiss eləyirəm. Sabahsız gündə Serena Williams-a qarşı finaldır. Yəni bu adam özünü o dərəcədə necə deyim, konsentrasiya eləyir ki, beyni ki, mən boğazım ağrımır, mən özümü yaxşı hiss eləyirəm və xəstə-xəstə çıxır finala və o zaman baş məşqçi olur Michael Jordan, ona deyir ki, sən narahat olma. Sən raketkaya birinci topa zərbə endirəndən sonra sənin bu xəstəliyin hamısı ikinci plana keçəcək. Yəni o dərəcədə özünü psixoloji cəhətdən köklüyür ki, qalib gəlir. Yəni ki, bu insan həyatda buna qarşı olan bütün problemlərə qarşı sinə gətirən bir adamdır. Doğrudan hörmətə layiq bir idmançıdır. Təşəkkür edirəm, Məmməd, dəyərli fikirlərin üçün və əlbəttə ki, bizi izləyən tamaşaçılar bir daha Maria Sharapovanın belə desək, idman karyerasına nəzər saldı, yenidən həmən illəri xatırladı. Sizə dəvətə görə təşəkkür edirəm. Doğrudan çox xoş oldu. Maria Sharapova mənim ən sevimli tenisçimdir və doğrudan da böyük qürur hissi duydum ki, Azərbaycan tenis məkanında birinci dəfə Sharapova haqqında danışmaq mənə nəsib oldu. Bir daha təşəkkür edirəm dəvətə görə. Çox sağ olun. Bəli, hörmətli tamaşaçılar, Kort proqramının bugünkü buraxılışının da sonuna çatdıq və çəkilişdə göstərdiyi köməkliyə görə Gənclik İdman Sağlamlıq Mərkəzinə minnətdarlığımızı bildiririk. Növbəti həftə görüşmək ümidi ilə. Hələlik.